Qidalanma haqqında əfsanələr və həqiqətlər. Deyilənlərə görə axşam saat 18:00-dan sonra yemək yemək olmaz, amma əslində yatmazdan 3-4 saat əvvələ kimi qida qəbul etmək olar. Deyilənə görə qara çörək orqanizm üçün faydalıdır, amma onun orqanizmə faydası heç də ax çörəkdəkindən fərqlənmir. Deyilənə görə istənilən qədər təzə çəkilmiş şirə qəbul etmək orqanizm üçün çox faydalıdır, amma əslində gün ərzində 3 stakandan artıq təzə çəkilmiş şirə qəbul etmək olmaz. Deyirlər ki, şokolad yemək fiquranı körlayır və insanı kökəldir, amma şokolad orqanizm üçün çox faydalıdır və insanı heç də kökəltmir. Deyilənə görə az yemək insanı arıqladır, amma bu belə deyil. Arıqlamaq üçün gün ərzində 5-6 dəfə yemək lazımdır. Gün ərzində 2 litrdən çox su içməyin insanı arıqlatdığını deyilir. Amma bu yalandır. Orqanizmin suya ehtiyacı nə qədərdirsə, o qədər də su qəbul etməlidir. Deyirlər ki, arıqlamaq üçün yağdan imtina etmək lazımdır, amma yağdan tamamilə imtina eləmək orqanizm üçün çox zərərlidir. Zeytun yağının az kalorili olduğu düşünülür, amma bu belə deyil. Zeytun yağının tərkibində olan kalori digər yağların tərkibindəki qədərdir. Zeytun yağı orqanizmə digər yağlardan daha faydalıdır. Deyirlər ki, karbohidratlar orqanizm üçün çox zərərlidir, amma zərərli olan karbohidratlar sadə karbohidratlardır. Mürəkkəb karbohidratlar orqanizm üçün çox faydalıdır. Deyirlər ki, qəhvəyi qənd orqanizm üçün çox faydalıdır. Amma əslində bu belə deyil. Qəhvəyi qənd ağ qənd qədər orqanizm üçün təhlükəlidir. Ən yaxşı desertin meyvə olduğunu söylənilir. Amma meyvəni yeməklər arasında olan məsafə zamanı yemək lazımdır. Deyilənə görə səhərlər nə istəsəz onu yeyə bilərsiniz. Amma bu qətiyyən belə deyil. Ən yaxşı səhər yeməyi zülal, yağ, karbohidrat və lifli qidalardan ibarət olmalıdır. Deyirlər ki, kalorilərin idman zalından xilas olmaq olur. Amma insan yatanda da, hətta işləyəndə belə kalori verə bilər. Deyirlər ki, meyvələr tərəvəzlərdən daha faydalıdır. Amma bu belə deyil. Tərəvəzlərin orqanizm üçün faydası daha çoxdur. Gün ərzində 4 hissə tərəvəz, 1 hissə yemək lazımdır. Dinlədiyinizə görə çox sağ olun. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.